Əlahiddə ümqoşun ordunun birləşmək hissə və bölmələrində silah və texnikaların saz vəziyyətdə saxlanılması, təlimata uyğun istifadə və istismar olunması, həmçinin mövsümə uyğun düzgün texniki qulluğun göstərilməsi ilə bağlı məşqələr keçirilib. Məşqələr zamanı keçirilən dərslərdə bölmələrin döyüş gücünü artırmaq məqsədi ilə hər bir silah və hərbi texnikadan düzgün istismar qaydalarına əməl olunmasının vacibliyi diqqətə çatdırılıb və mövsümü tələblərə uyğun olaraq silah və texnikalara düzgün texniki qulluğun göstərilməsi, həmçinin hissə və mexanizmlərin dəyişdirilməsi praktiki olaraq şəxsiyyətə göstərilib. Məşqələrdən sonra bölmələrdə avtomobil və zirehli texnikalara, aviasiya və hava hücumundan müdafiə vasitələrinə, rabitə avadanlıqlarına, raket artilleriya silahlarına, atıcı silahlara və döyüş sursatlarına planlı şəkildə mövsümü qulluğun göstərilməsinə başlanılıb. Kompleks tədbirlər çərçivəsində texnikaların yanacaq sürtkü materialları və filtrləri mövsümü tələblərə uyğun olaraq dəyişdirilir, elektrik və idravlik sistemləri, hissə və mexanizmləri planlı şəkildə yoxlanılır. Zirehli texnikaların döyüş və güc bölmələrinə xüsusi qulluq göstərilir, bütün hərəkət hissələri yağlanır, tırtırlar tarımlanır, mühərriklərin yağı dəyişdirilir. Qeyd edək ki, texnikaların payız-qış mövsümünə istismarına keçidin keyfiyyətli keçirilməsi soyuq hava və yüksək dağlıq ərazilərdə sutkanın hər vaxtında bölmələrin yüksək döyüş qabiliyyətində saxlanılmasına, həmçinin şəxsiyyətin bu mövsümdə fasiləsiz təminatına imkan yaradacaq.